Tovuz rayonu Aşağı Üsüzlük kəndində fəaliyyət göstərən fiziki şəxs Abbasov Şükür Salmanoğluna məxsus Turan şadlıq sarayında qida təhlükəsizliyi agentliyinə məhəşdalar tərəfindən keçirilən yoxlama zamanı bir sıra noksanlar aşkar edilib. Qida təhlükəsizliyi səiasında texniki normativ sənədlərin tələblərinin pozulduğu və heyvan mənşəli məhsulların baytarlıq ekspertizası aparılmasından istifadə edildiyi müəyyən olub. Aşkar olunmuş qanun pozuntularına əsasən sahibkar inzibati məsuliyyətə cəlb olunub. Agentlik nümayəndələri tərəfindən Qazax rayonunun Aslanbəyli kəndində fəaliyyət göstərən Əminə Şamil qızı Şəmmədovaya məxsus çörək istehsalı müəssisəsində də planlankənar yoxlama aparılıb. Müəssisədə sanitar norma və qaydaların eləcə də qida təhlükəsizliyi ilə bağlı texniki normativ hüquqi aktların tələblərinin kəbud şəkildə pozulduğu aşkarlandı. Müəssisənin ümumi sanitar texniki və sanitar gigiyenik vəziyyətinin qənaətbəxş olmadığı, çörək istehsalı zamanı müvafiq şəraitin yaradılmadığı müəyyən edildi müəssəsənin fəaliyyəti məhdudlaşdırılıb, sahibi barəsində inzibati qaydada protokol tərtib olunub. Sizin çörəyiniz o çörəklərdən çıxır sözün həqiqi mənasında, o çörəklər də bizim hala zəhmətimizlə süfrələrimizin nemətinə çevrilir. Amma siz bilərəkdən cibinizə gələn pulların haram yolla qazanılmasının qarşısını almaq istəmirsiniz, qarşısını alanlar da əlbəttə ki, qanuni yolla tapılır.